yer kürəsi məhdud resurslara malikdir və biz bu davamlı ehtiyatlar çıxarmaq üçün və yaxud da bu çoxlu tullantıların atılması üçün yer kürəsinin sonsuz imkanları yoxdur. Və ona görə də insanlar artıq resursları təkrar emal etmək üçün yollar axtarmalıdır. Biz indiyə kimi xətti istehsal modelləri ilə yaşamışıq. Yəni biz hasil edirik, istehsal edirik, istehlak edirik və atırıq. Və iqtisadiyyat böyüdükcə də yeni məhsullar istehsal olunduqca biz daha çox xam mala ehtiyac duyuruq və bunun nəticəsində də daha çox tullantı atırıq. İqtisadiyyat ekosistemlə müqayisədə kiçik olduğu müddətcə bu problem deyildir. Lakin indi bu istehlak tempinin artdığı, iqtisadiyyatın belə sürətlə böyüdüyü bir dövrdə biz artıq bu cari istifadə etdiyimiz xətti iqtisadiyyat adlandırdığımız istifadə et, at bu modelimiz dayanıqlı olmayan bir modeldir. Və biz artıq bu davamlı şəkildə xam mal çıxartmağın və çoxlu tullantılar atmağımızın nəticəsini fikirləşməliyik. Və buna həll yolu kimi də dairəvi iqtisadiyyat meydana gəlib. Dairəvi iqtisadiyyatın mahiyyəti elə ondan ibarətdir ki, biz xam mal çıxartmağın və daha çox tullantılar atmağımızı məhdudlaşdıraq. Və buna da dairəvi iqtisadiyyat sistemli şəkildə təkrar məhsulların bərpa edərək, onlardan təkrar istifadə edərək müvəffəq olur. Ümumiyyətlə, dairəvi iqtisadiyyatın tarixinə nəzər salsaq, onu bir müəllifə aid eləmək düzgün olmaz. Amma bu konsepsiya birinci dəfə 1966-cı ildə Britaniyalı iqtisadçısı Bouldingin kitabında meydana gəlmişdi və o yer kürəsini qapalı kosmik gəmiyə bənzədirdi ki, yer kürəsi məhdud resurslara malikdir və biz bu davamlı ehtiyatlar çıxarmaq üçün və yaxud da bu çoxlu tullantıların atılması üçün yer kürəsinin sonsuz imkanları yoxdur. Və ona görə də insanlar artıq resursları təkrar emal etmək üçün yollar axtarmalıdır. Daha sonralar isə Roma klubu inkişaf üçün məhdudiyyətlər konsepsiyasını irəli sürmüşdür ki, burada da ideya bəşəriyyətin sağ qalması üçün yalnız istehsal və istehlakı məhdudlaşdırmaq yolu ilə nail ola bilər ideyasını təbliğ edirdi. Biz canlı sistemlərə nəzər salsaq, görərik ki, orada maddələr axını vardır. Bir növün tullantısı digər növün qidasına çevrilir. Enerji günəş tərəfindən təmin olunur, hər şey böyüyür, ölür və təhlükəsiz şəkildə torpağa qayıdır. Məsələn, misal göstərək, quş gilə meyvəni yeyir, onun tullantısında toxumlar artıq olur, torpağa qayıdır. Həmçinin bu tullantı gübrə rolunu oynayır və toxumun cücərməsinə, yenidən gilə meyvəyə çevrilməsinə şərait yaradır. Ancaq bizim istifadə etdiyimiz bu cari model, al, düzəlt, istifadə et, at modelində isə biz tullantı yaradırıq. Məsələn, təzə telefon çıxır, köhnə telefonumuzu daha istifadə etmirik və yaxud da paltar yuyan maşın xarab olur, onu yenisi ilə əvəz edirik və bütün bu cihazlar, avadanlıqlar bioloji olaraq parçalanmırlar. Və buna görə də biz təbiəti təbliğ edərək bu tullantıları məhdudlaşdıra bilərik. Ümumiyyətlə, dairəvi iqtisadiyyatın mahiyyəti elə ondan ibarətdir ki, biz resursları təkrar istifadə eləyək və tullantıları emal edərək və tullantılara digər sənaye sahələrində xam mal kimi istifadə eləyərək onlara ikinci həyat bəxş edək. Məsələn, burada bir misal gətirmək istəyirəm. Deməli, Helsinkidə fəaliyyət göstərən, tullantıları idarə edilməsində fəaliyyət göstərən bir şirkətdir, Rescue şirkətidir. O, kafe və restoranlarda artıq qalmış, satılmayan məhsulları güzəştli qiymətdə istifadəçilərə təklif eləyir və bu məkana əsaslanan bir tətbiqdir. İstifadəçi həmin tətbiqə daxil olarkən öz ətrafında mövcud olan, o artıq qalmış və yaxud da satılmayan yeməklərin siyahısını görür və oradan seçim eləyə bilir. Və bunu məsələn belə izah eləsək, necə biz buna töhfə verə bilərik öz həyatımızda? Məsələn, hər hansı bir əşya xarab olarkən onun yenisini əvəzləməmək, o xarab olan hissəsini təmir etmək və yaxud da hər hansı bir əşyadsa onun təkrar emalı mümkündürsə, onu müvafiq müəssisəyə təhvil verə bilərik və yaxud da istifadə olunmuş bəzi
əşyalara yenidən həyat verə bilərik. Onun üçün yeni təyinat məqsədi məsələn özümüz üçün ayırd eləyə bilərik. Tutaq ki, plastik qabları atmayaraq onları hər hansı bir gül və ya çiçək dibçəki kimi istifadə eləyə bilərik. Və yaxud köhnə əşyaları, paltarları ehtiyacı olan insanlara verə bilərik, onu atmağın əvəzinə və yaxud da ikinci əl mağazalara təhvil verə bilərik. Və yaxud da köhnə mebelləri yenə də atmayaraq onu vintaj kimi istifadə edə bilərik və s. Ümumiyyətlə bu hər bir məhsulun bayaq da qeyd etmişdim ki, dairəvi iqtisadiyyatın əsas mahiyyəti ondan ibarətdir ki, o məhsulları iqtisadiyyatda uzun müddət saxlamaq mümkün olsun. Və bunun üçün də bir neçə strategiyalar var. Birincisi bağlanmaq strategiyası deyirlər. Burada əsas məqsəd odur ki, məhsulu elə dizayn etmək lazımdır ki, insanlar onu sevsin, ona bağlansın və bu çətin bir strategiya sayılır. Çünki onu əvvəlcədən bilmək ki, insanlar nəyi sevəcək, onu müəyyən etmək çətindir. Sonra var məsələn, bir əşyanı uzun müddət istifadə etmək üçün o əlbəttə ki, aşınmaya tab gətirməlidir, davamlı olmalıdır. Sonra var standartlaşdırma strategiyası. Burada nədir mahiyyət? Deyir ki, elə məhsulu hissəsini elə məhsulu elə dizayn etmək lazımdır ki, həmin məhsulun hissəsini digər məhsulda da istifadə etmək olsun və yaxud da digər məsələn başqa bir məhsulun hissəsini həmin məhsulda istifadə etmək olsun. Məsələn, buna misal göstərə bilərəm avtomobil sənayesində. Tutaq ki, bir maşının şüşəsilənini digər maşında istifadə etmək mümkün olsa, daha az biz tullantı yaratmış oluruq və yaxud da məsələn 10 il əvvəlki maşından şüşəsiləni götürüb yeni istehsal olunan maşında da istifadə edə bilərik. Sonra var strategiyalarda təmir üçün asanlıq. Yəni məhsul elə dizayn olunmalıdır ki, onun xarab olan hissəsini çıxartmaq olsun ki, təmir etməkdə asan olsun. Və elə bu strategiyaya uyğun digər strategiyada onun sökülməsinin və yenidən yığılmasının asanlığıdır. Yəni burada biz bilirik ki, hər bir məhsulu istifadə elədikdən sonra onun bir həyat dövrü var, o sona çatacaq. Və bu sona çatdıqdan sonra onu elə dizayn etmək lazımdır ki, onu hissələrə bölmək olsun ki, təkrar emala gedən hissəni də asanlıqla təkrar emal etmək mümkün olsun. Burada da bir misal göstərim. Deməli, Fairphone şirkəti var. Biz belə ortalama, ümumiyyətlə statistikaya əsasən telefonlar 18 aydan bir yenilənir istehlakçı tərəfindən. Və Fairphone da bu trendə qarşı mübarizə aparır. O telefonları elə dizayn etmək istəyir ki, onu asanlıqla yığıb sökmək mümkün olsun. Məsələn, ayrı-ayrı hissələri satışa çıxarır. Sonra təmin etmək üçün video roliklər hazırlayır. Və o bu tullantıları azaltmaq üçün də TechBack proqramı da başlatmışdı. Bu proqramda o gift card, yəni hədiyyə kartı müqabilində köhnə telefonları geri alır və bununla da o hədəfini hətta aşmışdı. Deməli satdığı telefonların təxminən 18%-ni geri almağa nail olmuşdu. Və sonuncu strategiya isə uyğunlaşma strategiyasıdır. Bu artıq insanın, istehlakçının istəklərinin dəyişməsidir. Məsələn, biz məişətdə tutaq ki, mikserdən istifadə ediriksə və onun başlığını dəyişib pasta hazırlayan bir avadanlıq kimi də istifadə etməyimiz bu dairəvi iqtisadiyyata töhfə vermiş olaraq. Deməli, dairəvi iqtisadiyyatın müsbət tərəfləri nələrdir? Birincisi, ətraf mühiti qoruyur. Yəni bu təbii ehtiyatların çıxarılması məhdudlaşdığına görə, tullantılar azaldığına görə biz karbon emissiyasını da azaltmış oluruq. Ümumiyyətlə statistikaya əsasən karbon emissiyasının 62% məhz hasilat, istehsal və emal prosesindən yaranır. Yalnız 38% bu istehlak və tədarükdən yaranır. Və burada da dairəvi iqtisadiyyatda da təbii ehtiyatları çıxarılmasını azaltdığımıza görə, yeni məhsulların hazırlanmasını məhdudlaşdırdığımıza görə biz bu karbon emissiyasını da azaltmış oluruq. Və bu hesablamalara görə 2050-ci ilə kimi qlobal miqyasda bu dairəvi iqtisadiyyat tətbiq oluna bilsə, karbon emissiyası 30%-ə qədər azala bilər. Sonra digər bir yaxşı tərəfi bərpa oluna bilməyən resursların istifadəsinin azalması. Yəni artıq neçə 10 illiklərdir ki, elm adamları bu bərpa oluna bilməyən resurslardan davamlı istifadənin təhlükələri barədə bizə xəbərdarlıq eləyirlər və biz amma yenə də
neftdir, metal filizlərdə və s. kimi ehtiyatların çıxarılmasına davamlı şəkildə həm çıxarırıq, həm istehlak edirik və dairəvi iqtisadiyyat isə bu xam malın çıxarılmasını məhdudlaşdırır və bu təbii ehtiyatların da çox istehlakının qabağını alır. Sonra məşğulluq artır. Deməli, dairəvi iqtisadiyyatda da artıq yəqin ki, başa düşdünüz, əməyə daha çox yer verilir, nəinki xam mala və buna görə də yeni əmək tutumlu təkrar emaldır, yüksək keyfiyyətli təmirdir və yaxud da o yeni köhnə məhsulların alınmasında, logistika sektorunda yeni iş yerləri açılması gözlənilir və yenə də hesablamalara görə 2050-ci ilə kimi əgər dairəvi iqtisadiyyat tətbiq olunsa 6 milyona yaxın iş yeri açılması proqnozlaşdırılır. Həmçinin iqtisadi artıma da kömək eləyir. Məsələn, dövriyyəliyi artırır, funksionallığı artırır məhsulların və bu da bu iqtisadi artıma töhfə verir. Yenə də hesablamalara görə təxminən 2 trilyon ABŞ dolları dəyərində fayda vermə imkanı var dairəvi iqtisadiyyatın. Və sonra həmçinin bu təbii ehtiyatlardan asılılığı azaldır. Yəni artıq idxal olunan xam maldan asılılıq azalır, onun bu, yəni dairəvi iqtisadiyyat onların müstəqilliyini təşviq edir. Və digər faydası da, məsələn, bu xam mal bir çox sektorlarda onun qiyməti çoxdur və məsələn onun tədarükündə, istehlakında olan qeyri-müəyyənliklər onun qiymətini artırır. Və dairəvi iqtisadiyyatda da xam maldan istifadə olunduğuna görə o yeni gəlir mənbəsi deməkdir və burada da bir misal göstərim. Deməli, dünyada bu baqaj və bağlamaların daşınması sistemini yaradan Vanderlande şirkəti var. O artıq tez yığılıb sökülə bilən konveyerlər istehsal etməyə nail olmuşdu ki, bu da onların məsrəflərini aşağı salmışdı. Deməli, 2017-ci ildə Eindhoven hava limanında baqaj sistemini genişləndirmək lazım olur. Lakin artıq mövcud olan sistem işlək vəziyyətdə idi və onu istifadə etmədən tullamaq dəyər itkisinə gətirib çıxardacaqdı. Ona görə onlar eksperimenti başladılar və deməli neynədilər? Mövcud sistemi yarısını Eindhovenda, başqasını, yəni digər hissəsini Rotterdam hava limanında istifadəyə verdilər. Mühərrikləri təchizatçıya geri qaytardılar ki, yenidən istehsal olunsun. Sonra bəzi təkər əyilmələrini digər satıcılara satdılar və qalan istifadəyə yararlı olmayan hissələri isə təkrar emal üçün təhvil verdilər. Lakin hər bir məsələnin müsbət tərəfi olduğu kimi mənfi tərəfləri də var ki, biz nəzərimizdə onları saxlamalıyıq. Məsələn, deyirik məşğulluq artacaq. Amma bu ənənəvi iqtisadiyyatda da bu mədəndir, neft hasilatı və s. kimi sahələrdə biz işləri itiririk. Və hesablamalara görə 1 milyona yaxın biz işləri itirəcəyik və həmçinin bu dairəvi iqtisadiyyatda əməyə biz yer verdiyimizə görə, burada iş və yaxud da təmirə yer verdiyimizə görə, burada iş istehlakçıya daha yaxın yerləşməlidir ki, yəni ondan istifadə edə bilsin və bu da iş itkisinə həssas olan regionlarda dislokasiyaya səbəb olur. Sonra biz həmişə deyirik sıfır tullantı və hazırda çox populyar bir məqsədə çevrilib. Lakin sıfır tullantının özü də resurs tutumlu ola bilir. Məsələn, tutaq ki, biz qəhvə dənələri satılan polad qutu və yaxud da kompozit materiallardan hazırlanmış paket. Onlar arasında seçim eləyəndə bizə polad qutu daha ekoloji cəhətdən yaxşı bir seçim kimi görünə bilər, çünki o təkrar emal oluna bilər. Lakin onun istehsalına baxdıqda polad qutuya 4 megajouldan çox 370 ml həcm üçün 4 megajouldan çox enerji tələb olunur. Ancaq paket üçün isə yalnız 1 megajouldan çox və bu deməkdir ki, biz məhsulları yalnız təkrar emal xüsusiyyətlərinə görə qərar verməməliyik satın almasına. Və burada da sıfır tullantı bizim əsas məqsədimiz yox. Hər bir məhsulun məsələn təkrar emalı dərəcəsini müəyyənləşdirməliyik və bu əlbəttə ki, daha çox araşdırmaya ehtiyac yaradır. Və digərisi istehlak səviyyəsi. Biz istehsalı necə azalda bilərik? Yalnız yeni məhsulların alınmasını azaltmaqla. Lakin tutaq ki, buna Jevons paradoksu da deyilir. Yəni səmərəliliyin artırılması heç də istehlakı azaltmır. Əksinə onu artıra da bilir. Bilirik ki, bütün insanlar yeni paltar almağı sevir və hesablamalara görə 2050-ci ilə kimi hər il 5% olaraq bu paltar və bazar iqtisadiyyatı artacaq. Və insanlar məsələn köhnə paltarlarını ikinci əl
mağazalarına təhvil verdikdə özlərini yaxşı hiss eləyir və fikirləşir ki, dairəvi iqtisadiyyata töhfə verdi. Burada resursa qənaət edir, lakin digər tərəfdən də özlərində artıq yeni məhsul almaq üçün hüququ hiss edir də, özlərinə icazə verir ki, mən artıq qənaət etmişəm. Digər tərəfdən isə resursları artırır. Və hər hansı bir əşyanın, məhsulun məhsuldarlığı artında onun nəzəri qiyməti aşağı düşür və bu da daha çox gəlir deməkdir ki, yenə də son nəticədə bu tələbatı artırır. Ona görə də hökumətlər də, bizneslər də bu dairəvi iqtisadiyyatı tətbiq edərkən çox ehtiyatlı olmalıdırlar. Artıq bir neçə ölkələr bu dairəvi iqtisadiyyatı öz siyasətlərinə daxil etməyə başlayıblar, keçid üçün addımlar atıblar. Məsələn, Çin artıq 2000-ci illərin əvvəllərindən dairəvi iqtisadiyyatı öz siyasətlərinə daxil ediblər və hər 5 ildən bir onlar 5 illik bu dairəvi iqtisadiyyatın inkişafı üçün plan tərtib eləyirlər və ona keçid üçün, inkişafı üçün yeni məqsədlər qoyurlar və 2019-cu ildə 2021-25-ci ili əhatə edən plan tərtib ediblər ki, və məqsəd də qoyublar ki, onlar məsələn ÜDM-in bir vahidinə görə enerji istehlakını 13,5%, su istehlakını 16% azaldacaqlar və yaxud da səmərəliyi 20% artıracaqlar. Sonra Avropa İttifaqı 2015-ci ildə ilk dəfə bu dairəvi iqtisadiyyat planını tərtib etmişdi, təsdiqləmişdi. Onlar da özlərinə məqsəd qoyublar ki, 2030-cu ilə kimi karbon neytral olacaqlar və 2050-ci ilə kimi isə tam dairəvi iqtisadiyyata keçəcəklər. Və indiyə kimi artıq 54 tədbir həyata keçirilib. Sonra Hollandiyada yenə də məqsəd qoyub ki, onlar tam 2050-ci ilə kimi tam dairəvi iqtisadiyyata keçməlidirlər və s. Və Azərbaycan da bu ölkələrdən geri qalmır. Azərbaycanda da 2021-ci ilin 2 fevral tarixində Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlər təsdiq olunmuşdu və bu prioritetlərə həm iqtisadi, həm də ətraf mühit ilə bağlı məsələlər daxil idi. Və bura məsələn misal göstərmək olar ki, o növbəti 10 illiklər ərzində prioritetlərin içində var dayanıqlı artan rəqabət qabiliyyəti iqtisadiyyat və digəri isə təmiz ətraf mühit və yaşıl artım ölkəsi kimi prioritetlərdir. Sonra 2013-17-ci illərdə Avropa İttifaqı tərəfindən maliyyələşdirilən Avropa İttifaqının şərq tərəfdaşlığı ölkələrinin iqtisadiyyatını ekolojiləşdirilməsi proqramı idi ki, burada da Azərbaycan iqtisadiyyatının yaşıl iqtisadiyyata keçidinə dəstək verilirdi və sonra 2019-cu ildə də EU for Environment proqramı başlatmışdı ki, bu da resurs səmərəli və daha təmiz istehsalat və bu dairəvi iqtisadiyyatın prinsiplərinin tətbiq olunmasını özündə ehtiva edirdi. Sonda onu vurğulayım ki, başda da qeyd etmişdik, biz artıq bu canlı aləm artıq milyard illərlə mövcuddur və bundan sonra da mövcud olacaq və burada bu siklik model görürük ki, işləyir və biz də bunu insanlar olaraq mənimsəyə bilərik. Biz artıq görürük ki, sevindirici haldır ki, bir çox şirkətlər bu dairəvi iqtisadiyyata keçidə başlayıblar, lakin bu bir şirkətin bir məhsulu dəyişdirməsi deyil, bu infrastrukturu iqtisadiyyatını təşkil edən bir çox şirkətlərin bir-biri əlaqəli şəkildə araya gəlməsidir. Və biz artıq bu tullamaq, yeni məhsullarla əvəzləmə mədəniyyətimizin yerinə yeni məhsulları təkrar istifadə edərək, onun yenidən bazara qayıdışını təmin edərək, bu yanaşmanı qəbul edərək, dairəvi iqtisadiyyatı qəbul edərək dayanıqlı bir modelə nail ola bilərik. Thank you.